Azərbaycanda keçirilən növbədənkənar parlament seçkiləri artıq yekunlaşdı. Fransanın Sosial Tədqiqat İnstitutu Opinion Way seçkiləri müşahidə edib və müşahidəsinin ilkin nəticələrini hal-hazırda açıqlayır. Juste voir les numéros, tout simplement. Qui sont bien les numéros? Non, tu sais. Je fais comme ça et je mets ça. Vous me dites quand c'est bon. Voilà. C'est bon. Bonsoir à tous. Herkesin akşamı kıyıram. Je vais vous donner les résultats du sondage sorti des urnes Exit Poll que nous avons fait à l'occasion des élections parlementaires. Azərbaycanda keçirilən parlament seçkiləri ilə bağlı, seçki qutarlarına bağlı bizim həyata keçirilən nəticələrin biz sizə açıqlayacağıq bugün. Pour ce Exit Poll, nous avons mené l'Exit Poll dans 236 bureaux de vote à travers tout le pays. Bütün ölkə üzrə 236 demək seçki məntəqəsində biz bu Exit Poll-u həyata keçirmişik. Les électeurs ont été interrogés à la sortie des bureaux de vote en langue azéri. Və seçki məntəqəsilərindən çıxan şəxsləri biz Azərbaycan dilində sorğu etdik, suallar verdik onlara. Les bureaux de vote ont été choisis par Opinionway pour être représentatifs des électeurs du pays. Və Azərbaycan ölkə üzrə biz demək rəqəm çıxarmaq üçün özümüz Opinionway seçdi. Hansı məntəqələrdə biz demək sorğular həyata keçirəcəyik. Pour la représentativité, nous avons utilisé les données du recensement. Demək biz inventarda olan məlumatları birinci növbədə göz önünə gətirdik. Ils étaient à travers tout le pays, aussi bien dans les zones rurales que dans les villes. Biz işimizi demək ölkənin bütün hissələrində həyata keçirdik. Həm şəhər, həm kənd bölgələrində həyata keçirdik. Et le questionnaire utilisé durait moins de 5 minutes. Və bizim verdiyimiz suallar, yəni anketin cavablandırılması 5 dəqiqədən az vaxt alırdı. Durant toute la journée, nous avons interrogé 10 119 électeurs dans tous ces bureaux de vote. Və bütün bu seçici məntəqələrində biz 10.119 nəfəri sorğu etdik. Nous avons utilisé les résultats de ce Exit Poll ensuite pour calculer le résultat dans chaque circonscription. Və biz bu nəticələrlə çalışdıq ki, bütün seçki dairələrindəki nəticələri qarşılaşdıraq. Grâce à un modèle statistique qui utilise à la fois les interviews réalisées, biz statistikamızda həyata keçirilmiş intervyulardan istifadə etdik eyni zamanda. Et les données que l'on connaît de chaque bureau de vote, à la fois pour le recensement et pour les autres élections parlementaires. Və biz demək həm bölgə seçki məntəqələrində bizə verilən məlumatlardan da istifadə etdik. Le taux de participation que nous estimons est de 55,6%. Və bizim düşündüyümüz iştirak səviyyəsi, iştirak demək faizi 55,60%'dir. Voici maintenant les résultats pour les différentes circonscriptions, avec à chaque fois le candidat qui est en tête et donc élu et le pourcentage que nous avons estimé. Və bizim hal-hazırda əlimizdə hər demək seçki dairəsi üzrə hansı namizədə demək liderlik səviyyəsindədir və onun faiz dərəcəsi nə qədərdir? Biz onu demək siyahını sizə göstərə bilərik. Dans la circonscription numéro 8, Kouliyev Azaï avec 48,1%. Misal üçün Binəqədi birinci demək Kouliyev Azay 48,1%. Dans la circonscription numéro 9, Kafarov Kamaladin avec 65,3%. Demək ki 9-cu demək dairədə Binəqədi ikinci, Qafarov Kamaləddin 65,3%. Circonscription 10, Moussayev Madar avec 60,8%. 10-cu dairə Binəqədi 3-cü, Musayev Madər 60,8%. Circonscription 11, Hüseynov Aydin avec 61,9%. 11 Qaradağ seçki dairəsi Hüseynov Aydın 61,9%. Circonscription 12, Karayeva Sabina avec 57,3%. Demək 12-cu dairə Qaradağ Binəqədi Yasamal Xasayeva Səbinə 57,3%. 13, Aliyev Rauf avec 50,1%. 13 Xəzər Pirallahı Əliyev Rauf 50,1%. 14 Mamadov Sultan avec 51,9%. 14 Xəzər Məmmədov Sultan 51,9%.
15, oui, Kouriev Ulvi avec 46,2%. Demək 15 Yasamal birinci, Quliyev Ülvi 46,2%. 16, Kederi Erkin avec 43,1%. 16 Yasamal ikinci, Qədirli Erkin 43,1%. 17, Alariviyev Elnour avec 61,1%. Yasamal 3-cü 17 nömrəli dairə Allahverdiyev Elnur 61,1%. 18, Moussabayev Razim avec 43,1%. 18 nömrəli dairə Musabəyev Rasim 43,1%. 19, Mamedov Hikmat avec 47,1%. Məmmədov Hikmət 47,1%. 19-cu dairənin Nərmanov birinci. 20, Aliyev Adil avec 57,1%. 20 Nərmanov ikinci, Əliyev Adil 57,1%. 21, Ibrahim Kizi Marat avec 60,2%. 21-ci dairə Nəsimi birinci, İbrahim qızı Məlahət 60,2%. 22, Morazda Asim avec 45,7%. 22 Nəsimi ikinci, Mollazadə Asim 45,7%. Samadeyeva Ziad dans la 23 avec 43,8%. Demək 23 Nəsimi Səbayıl, Səmədzadə Ziyad 43,8%. 24, Nourulayeva Konul avec 43,9%. 24 Nizami birinci, Nurulayeva Könül 43,9%. 25, Valiyeva Sadekat avec 56%. 25 Nizami ikinci, Vəliyevə Sədaqət 56%. 26, Fazil Mustafa avec 40%. Sabuncu birinci 26-cı dairə demək Fazil Mustafa 40%. Salazada Abrias dans la 27 avec 56%. 26-cı dairə demək 27-ci dairə üzr istəyirəm. Sabunçu ikinci Salahzadə Əli Abbas 56%. 28, Kouriev Eldar avec 40,9%. 28-ci dairə Quliyev Eldar 40,9%. 29, Arparaday Nigar avec 47,1%. Demək 29-cu Səbail Arpadar Nigar 47,1%. 30, Fataliyeva Sevink avec 63%. Demək 30 Suraxanı birinci, Fətəliyeva Sevinç 63%. 31, Aliyev Etibar 45,1%. 31 Suraxanı ikinci, Əliyev Etibar 45,1%. 32, Azanova Afat 58,4%. 32 Suraxanı üçüncü, Həsanova Afət 58,4%. 33, Miralamov Usereneyaba 56,8%. 33 Xətay birinci, Miralamov Hüseyin Bala 56,8%. 34, Zabelin Milchay 49,1%. Demək 34 Xətay ikinci, Zabelin Mixail 49,1%. 35, Abbasov Rauf Arif 45,1%. 35 Xətay üçüncü, Abbasov Rauf Arif 45,1%. 36, Hassan Kouriev Kudrat 43,1%. 36 Xətay dördüncü, Həsən Quliyev Qüdrət 43,1%. 37, Karimzada Parvin 44,5%. 37 Nizami birinci, Kərimzadə Pərvin 44,5%. 38, Azamiev Nakif 46,1%. 38 Nizami ikinci, Həmzəyev Naqif 46,1%. 39, Kafarov Musfik 46%. 39 Kəpəz birinci, Cəfərov Müşfiq 46%. 40, Kouriev Moussa 43,9%. 40 Kəpəz ikinci, Quliyev Musa 43,9%. 41, Hüseyinova İkran 56,6%. 41 Sumqayıt birinci, Hüseynova Hicran 56,6%. 52, Mirkisili Tahir 52,3%. 42 Sumqayıt ikinci, Mirkişili Tahir 52,3%. 53, Asiev Emin 57%. 43 Sumqayıt üçüncü, Hacıyev Emin 57%. 44, Mehmedi Musfik 50,9%. 44 Sumqayıt qızı Məmmədli Müşfiq 50,9%. 45, Asadov Oktay 63%. 45 Abşeron Əsədov Oktay 63%. 46, İltizam Yusifov 50,7%. 46 Şirvan İltizam Yusifov 50,7%.
47, 47. Mirzeyada Aydin 54,3%. Mingəçevir Mirzəzadə Aydın 54,3%. 48, Mamadi İlham 56,1%. 48 Yevlax Məmmədli İlham 56,1%. 49, Hüseyni Ali 58,1%. 49 Yevlax Mingəçevir Hüseynli 50 58,1%. 50, Saïn Seysi Diada 40,9%. 50 Abşeron Qobustan Şahin Seyidzadə 40,9%. 51, Balamov Azar 55,2%. 51 Qusar Badamov Azər 55,2%. 52, Amadov Vaïd 46,2%. 52 Quba Əhmədov Vahid 46,2%. 53, Rafailov Anatoly 40,9%. 53 Quba Qusar Rafailov Anatoli 40,9%. 54, Kurbanov Sadik Avgadi 47%. 54 Şaban Siyəzən Qurbanov Sadiq Haqverdi 47%. 55, Salimov Eldeniz Adil 58,2%. 55 Xaçmaz Şəhər Səlimov Eldəniz Adil 58,2%. 56, Mikhailova Sevil Alirazi 43,9%. 56 Xaçmaz kəndi Mikhailova Sevil Əlrazi 43,9%. 57, Agzazada Amina 55,2%. 57 Kürdəmir Ağazadə Əminə 55,2%. 58, Hüseynov Rafael 48,6%. 58 Hacıqabul Kürdəmir Hüseynov Rafael 48,6%. 59, Amadova Jala 51,5%. 59 Səlyan Əhmədova Jalə 51,5%. 60, Agama Fali Fezai 50,2%. 60 Səlyan Neftçala Ağamalı Fəzail 50,2%. 61, Rusmak Şerin Sabir 38,2%. 61 Neftçala Rüstəm Xanlı Sabir 38,2%. 62, Alekbarov Aziz 44%. 62 Saatlı Ələkbərov Əziz 44%. 63, Seferov Kamal 56,1%. 63 Səbrabad 1-ci Cəfərov Kamal 56,1%. 64, Mamadov Ramin 57,3%. 64 Səbrabad 2-ci Məmmədov Ramin 57,3%. 65, Amir Aslanov Aliman 60%. 65 Saatlı Səbrabad Kürdəmir Əmir Aslanov Əhliman 60%. 66, Mamarov Barouz 48,4%. 66 Biləsvar Məhərrəmov Bəhruz 48,4%. 67, Malik Hasanov 55,7%. 67 Cəlilabad şəhəri Malik Həsənov 55,7%. 68, Nasirov Elman 47%. 68 Cəlilabad kənd Nəsirov Elman 47%. 69, Ibrahim Fazail 53,1%. Cəlilabad Masallı Biləsuvar İbrahimli Fəzail 53,1%. 70, Mamadov Machour 56,9%. 70 Masallı şəhər demək Məmmədov Məşhur 56,9%. 71, Masali Kand Iskandarov Anar 54,8%. 71 Masallı kənd İskəndərov Anar 54,8%. 72, Kasimiri Moussa 48,8%. 72 Yardımlı Masallı Qasımlı Musa 48,8%. 73, Kouriev Rufat 58,7%. 73 Lənkəran şəhər Quliyev Rüfət 58,7%. 74, Resebli Adi 54,8%. 74 Lənkəran kənd Rəcəbli Hadı 54,8%. 75, Pazarada Kazvansir 59,2%. 75 Lənkəran Masallı Paşazadə Cavanşir demək 59,2%. 76, Asgerov Sifayat 59,1%. 76 Lənkəran Astara Əskərov Ziyafət 59,1%. 77, Mahmoudov Resad 65,5%. 77 Astara Məmmudov Rəşad 65,5%. 78, Mehmedov Iqbal 44,9%. 78 Lerik Məmmədov İqbal 44,9%. 79, Nuruleyev Razi 49%. 79 İmişli rayonu Nurullayev Razi 49%. 80,
Kenizada Singiz 55,1%. 80 İmişli Beyləqan Qənizadə Çingiz 55,1%. 81 Ismailov Sahin 59,8%. 81 Beyləqan İsmailov Şahin 59,8%. 82 Raziev Tahir 61,6%. 82 Ağcabədi Rzayev Tahir 61,6%. 83 Abbasov Akil 63,2%. 83 Ağcabədi Füzuli Abbasov Agil 63,2%. 84 Bayrmarov Vukar 55,6%. 84 Füzuli Bayramov Vüqar 55,6%. 85 Tamam Seferova 52,1%. 85 Şamaxı Tamam Cəfərova 52,1%. 86 Novruzli Aslanov 47%. 86 İsmail Novruzəli Aslanov 47%. 87 Karimli Tahir 46,2%. 87 Ağsu İsmailli Kərimli Tahir 46,2%. 88 Asiyev Sabir 48,1%. 88 Göyçay Hacıyev Sabir 48,1%. 89 Afendiev Messair 55,7%. 89 Göyçay Ağdaş Əfəndiyev Məzahir 55,7%. 90 Osmanov Kavid 64,1%. 90 Ağdaş Osmanov Cavid 64,1%. 91 Hasanov Ramil 52,2%. 91 Ucar Həsənov Ramil 52,2%. 92 Aliyeva Yara 56,4%. 92 Zərdab Ucar Əliyeva Jalə 56,4%. 93 Yildirim Fatma 63,2%. 93 demək Bərdə şəhəri Yıldırım Fatma 63,2%. 94 Oruq Zaid 56,9%. 94 Bərdə Kənc Oruc Zahid 56,9%. 95 Aliyev Saïb 41%. 95 Tərtər Aliyev Sahib 41%. 96 Mamadov Anar 61,3%. 96 Göranboy Naftala Məmmədov Anar 61,3%. 97 Valiev Agalar 65,8%. 97 Göranboy Ağdam Tərtər Vəliyev Ağalar 65,8%. 98 Samir Kafarova 63,9%. 98 Şəmkir şəhəri Sahibə Qafarova 63,9%. 99 Afanov Nurlan 63%. 99 Şəmkir kənd Həsənov Nurlan 63%. 100 Bayramov Kamran 60,9%. 100 demək Şəmkir Daşkəsən Bayramov Kamran 60,9%. Mirbezir Al-Said dans la 101 45%. 101 Göygöl Daşkəsən Mirbəşir Elşad 45%. 102 Sefarov Nizami 62,8%. 102 Samux Şəmkir Səfərov Nizami 62,8%. 103 Huseinova Seving 58,9%. 103 Gədəbəy Hüseynova Sevinç 58,9%. 104 Nagiyev Arzu 53,6%. 104 Gədəbəy Tovuz Nağıyev Arzu 53,6%. 105 Pasayeva Kanira 62,1%. 105 Tovuz Paşayeva Qənirə 62,1%. 106 Agayeva Olivia 50,8%. 106 Tovuz Qazax Ağstava Ağayeva Ülviyə 50,8%. 107 Seyidov Samad 65,7%. 107 Qazax Seyidov Səməd 65,7%. 108 Kafarov Nizami 58%. 108 Ağstava Cəfərov Nizami 58%. 109 Mamayev Nasib 62,7%. 109 Balakən Məhəmməliyev Nəsib 62,7%. 110 Moussayev Elsen 45,8%. 110 Zaqatala Musayev Elşən 45,8%. 111 Alieva Kamila 53,3%. 111 Zaqatala Balakən Əliyeva Kamilə 53,3%. 112 Karimli Azar 51,6%. 112 Qax Kərimli Azər 51,6%. 113 Izgarendov Vukar 55%. 113 Şəkişər İskəndərov Vüqar 55%. 114 Ali Manskimi 46,6%. 114 Şəkkənd 1-ci Əli Mənsimli 46,6%.
115 Feizef Kavansir 63,4%. 115 Şəki kənd ikinci, Feyziyev Cavanşir 63,4%. 116 Eidarov Fata 73%. 116 Qəbələ Heydarov Fəttah 73%. 117 Agiya Nachivan 67,1%. 117 Oğuz Qəbələ Agiyə Naxçıvanlı 67,1%. 118 Aliyev Bakchitar 61,7%. 118 Ağdam şəhər Əliyev Bəxtiyar 61%. 119 Salikov Bachia 54,1%. 61,7%. 119 Ağdam kənd Sadıqov Bəxtiyar 61,7%. 120 Mamadov Seyroun 54,1%. 120 Cəbrayıl Qubadlı Məmmədov Ceyhun 54,1%. 121 Abbasada Manir 54,8%. 121 Laçın Abbaszadə Mahir 54,8%. 122 Ganchayev Toural 56,7%. 122 Xankəndi Gəncəliyev Tural 56,7%. 123 Aking Mamadov 62,3%. 123 Kəlbəcər Aqil Məmmədov 62,3%. 124 Elman Mamadov 57,1%. 124 Şuşa Ağdam Xocalı Xocabənd Elman Məmmədov 57,1%. 125 Ismailov Imaverdi 51%. 125 Zəngilan Qubadlı İsmailov İmamverdi 51%. Voilà, c'était les résultats complets du exit poll que nous avons réalisé avec Opinionway aujourd'hui pour les élections parlementaires. Demək bu Azərbaycanda keçirilən parlament seçkiləri ilə bağlı exit poll bizim Opinionway olaraq bizim həyata keçirdiyimiz exit pollun nəticələri bu gün bunlar idi. On peut pas